Salam, sabahınız xeyir dostlar. <coughs> Hər birinizi salamlayıram. Eee, kommentariyalarda e, reinkarnasiya ilə əlaqəli yazdılar. Yazmısız e, ki, yəni açım edərsiz keçmiş həyatımızda kim olmuşuq. Reinkarnasiya barədə bəlkə elə insanlar var, bilmirlər. Reinkarnasiya e, insanın e, ruhun formadan formaya düşərək bədən almasıdır. Yəni ruh, enerji ə, heç vaxt yox olmur, bilirsiniz. İndi bəlkə bəzilərimiz skeptik yanaşırsız ə, belə şeylərə. Ə, amma ə, yəni ruh və enerji şox ölmür, o təzədən başqa bədən forması alaraq təzahür edir və biz ə, bu həyatımızda, bu həyatımızda öz aməllərimizlə, öz düşüncələrimizlə özümüzə gələcək həyatımıza bədən hazırlayırıq. Bəzi riyali, bəzi dinlərdə belə inanclar var. Ki, yəni heç vaxt insan yəni yox olub gedə bilməz. Yəni formadan formaya düşərək səyahət edirik, təzahür edirik, başqa planetlərdə də yarana bilərik. Elə bu planetdə də doğula bilərik. Yəni biz indiki əməllərimizə görə, həyat tərzinizə görə, yəni pis və yaxud da yaxşı uslovyalarda dünyaya gəl təzahür eləyə bilərik. Yəni hətta heyvan bədəni, bitki bədəni belə, həşərat bədəni belə ala bilərik o bizim həyat təcrübəmizə, düşüncəmizə, əqlimizə bağlıdır. Və bu meranq da var, bilirsiniz, karma. Karmadakı məsələn, biz səhv eləyərək də kimisə incidəriksə, heyvan, insan fərqi yoxdur, həmin şeyləri mütləq bu meranq kim geri qaydadacaq bizə. Bu həyatımızda olmasa belə, gələcək həyatımızda mütləq biz kimə nə yaşatmışıqsa, özümüz yaşayacağıq. Ha, bəli, belə bəl, insanlar var, elə bu həyatında yaşayırlar bumiran tezən gəlir tuturları amma elə insanlar da var ki, nəse eləyirlər, heç nə də olmur. Yəni qəşəng yaşlı yıllarda deyirsiz ki, haqsızlıq da da haqsızlıq olmur həyatda. Yaradıcı qüvvə varsa haqsızlıq ola bilməz. Çünki yəni onda məntiqsiz olar hər şey. Hər şey qanunluğun baş verir, hər şey yəni indi yəni, hər nəyə inanır özü bilər. Həqiqətən də yəni inanan adam yaradana dirmədir. Heç nə boş yerə deyil. Heç nə boş yerə deyil. Üzr istəyin, bizim cədi yaradıblar. Bəzi elə insanlar var, şikayət yaranır. Onun da səbəbi var. Biraz axtarışlar eləsək, biraz ə, bu sahələrdə irəliləsək, təkcə bax bax insan, mən özüm bütün dinlərlə, bütün dilləri oxumuşam, maraqlanıram. Çünki mən şuurlu insan özünə sual verməlidir. Mən kiməm, nəyəm, niyə doğuluram, niyə ölürəm? Bu şey, bu sualları vermirsə insan, mənə elə gəlir ki, heyvandan biraz fərqləmir. Niyə? Heyvan da cinsi əlaqədə olur, heyvan da balasını yemliyir, özünə yuva qurur, bir də yeyir, bəslənir, düzdürmü? Amma e, insanda şuur var. İnsan sual, heyvan sual vermir, axı özünə mən nəyəm, kiməm, nəyə doğuldum? İnsan bu sualları vermirsə, insan şuuru olaraq heyvandan fərqlənmir və o da yaradıcı göbə görür ki, bu insan heyvan kimi yaşamağı seçdi, onda gələcək həyatında heyvan bədənində verə bilər, bitki bədənində verə bilər. Məntiqə uyğun gəlir, düzdür məncə. İndi mənim düşüncəm də bu, hər kəs nəyə inanırsa, öz haqqıdır, öz həqiqətidir. Bütün, yəni dinlərə də hörmət qoymalıyıq, inanclılara da, inancı olmayan insanlara da, hər kəsin öz həqiqəti var. Hamıya da hörmətlə yanaşırıq. Sadəcə maraq üçün sualda vermişsiz, baxın deyirəm, mən sizin xarşınıza baxacam, amma 2 variant qoyacam, çünki biraz uzun olacaq ə çünki 3 variantda ocaq çatmırlar. Məndə vaxt məhduddur. Hə, gələcəkdə indi gələcəkdə biraz uzun uzadı danışmağım üçün ə, başqa kanal açmalıyam, başqa nömrə ilə, başqa telefonla. Ona görə də qısa olacaq. 2 variant qoyuram. Keçmiş həyatınızda ə, kim olmuşuz? Reinkarnasiyasında gələcək həyat, həyat bir şeydir. İndi orada elə yazmışam, mən də sizin sizin xahişinizdən belə yazacağam. Əslində regressiv hipnoz deyilən bir şey var. Onunla keçmiş həyatınızda, keçmiş həyatlarınızda hətta kimlər olmuşuz, necə ölmüşüz, hər şeyi görə bilərsiniz. Yəni bu bula maraqlanan insanlar özləri bilir. Nədən gedir söhbət? Başınızda çox ağırlıqdır. İki variant qoyacağam, dostlar. Kimidiz? Kim idiz? Kim olmuşuq keçmiş həyatımızda? Eee İşlə, işlə məşğul olmusunuz? Həyat tərziniz, bacarığınız. Tak. Oy. Hansı səhfləri eləmisiz? Hansı səhvləri eləmisiz? Və indiki həyatınıza hansı təsiri bağışlıyıbdı bu? İndiki həyatınıza Hansı ters, hansı yəni keçmişdən gələn e, yaxşı və pis də yaxşı və pis nə gəlib keçmişdən həyatınıza dostlar. Birinci variant budur. 1 e, özünüz bilirsiniz ki, variant olacaq. İndi ikinci varianta da qoyuruq kartlar. 2-dirs. Şey etməz, hər tərəfinizə baxıb durdunuz. onlara səhvimiz, səbabınız və indiki həyatımıza pis və yaxşı təsir. Keçiririk, dostlar. Baxmağı keçirik. Görəyin, burada nələr baş veribdi. 1-ci variantda bişiyə qoyuruq. 2-ci varianta da qarğana qoyuram dostlar. Seçin. 1-ci variantı başlayıram. Biraz qısa danışacağam, im baxız, az olacaq. Xoşbəxtlər olsun ki. Kimidirs? Çoxunuz, demək olar ki, qadın yaramırsız, qadın bədənində dolumusuz. Keçmiş həyatınızda hörmətli ola bilər padşah olmuşusuz. Yəni padşahın xanımı olmuşsuz, özünüz padşahdа ola bilərdiniz. Karareva. Olmusuz çox hörmətli bir xanım olmuşsuz, səviyyəli yerlərdə, yəni səviyyəli bir yerdə də, yəni deyək ki, iqamətgahlarda yaşamısız. belə deyək də. De. Çox səviyyəli, çox hörmətli, elitli bir xanım olmuşsuz. Keçmiş həyatınızda dostlar, iş həyatınız iş həyatınız ümumi səviyyə ilə əlaqəli olubdur. Çox böyük ehtimal görürsünüz, bu ver çıxdı. Bütün ölkələrləndə əlaqəniz olubdur. Səyahət etməyə bəlkə sevirsiniz. Hər şey hər tərəfli, hər tərəfli, hər mövzu ilə əlaqəli. Sizin əlaqəniz olub dostlar. Görürsünüz, böyük arxan mir çıxıbdı. Burda çox böyük ehtimal ki, belə ölkələr arası gedə bilərdiniz, əlaqələr saxlaya bilərdiniz. Yaxşı. Hayat tarzinizə görəsə sud çıxıbdır. Fikirləri elə bir qəsdən çıxartmışam. Ne? Sud çıxıbdır. Sud nədir? Böyük arxandır. Bəzi qərarlar vermişsiz. Bəzi insanları mühakimə eləmək ixtidarınız olubdur. Bacarıqlarınız nə olubdur? E Amma belə deyim ki, sizin çox böyük ehtimal ki, bacarığınız o e bağna, gül çiçəklə, baba, bu sahələrdə özünüz xoşlanırsınız nəsə əkəssiz, nəsə bəcərsizdə, yəni və ya da bu şeylər siz sevmisiniz. 100%. Səhviniz nə olub? Səhviniz harda olubdur? Ola bilsin, siz səhv eləmisiniz kiməsə, kiməsə, nə bir heyvanınız olub sizin? Onu xilas edə bilməmisiniz nədənsə. Nədəki kiməsə söz vermisiniz də keçmiş həyatınızda. Ümid vermisiniz. Onu doğrultmamısınız dostlar. Keçmişdə belə bir səhv eləmisiniz? Və savabınız nə olubdu? Burada səhv eləmiş olsanız belə, savabınızla bir çox problemləri, bir çox insanlara ümid vermişsiniz, ümid verdiyiniz insanların bir çoxunu da işlərini həll eləmisiniz. Dostlar, burada yəni insanlara nəsə öyrətmisiniz, nə isə bir ola bilər, nələrsə belə açdığınız obyektlər midir, nəsə bir şeylər olubdur. Orda siz onlara sənət vermiş ola bilərdiniz, nəsə bir öyrənmək üçün də başa düşürsüz, bunlar bir çörək vermişiz deyək də, başa düşürsüz, minlərsə özləri qazana bilsin deyə. Sababınız da bu olubdur və keçmiş həyatımızdan indiki həyatımıza nə təsir eləyibdi? Baxın. Öh. Bax burada dostlar sizdə belə bir qalıb şuur altında problem keçmişdə bax məsələn bu həyatınızda deyək ki nəsə elədiz çətinliklər oldu nəsə bir şeyləri yaşadınız nəsə bir çətinlikləri keçdiniz də bir problemlər yaşadınız kimlərləsə onu unuda bilmirsiz unuda bilmədə insan biraz ilişik qalır keçmişə bax keçmişə ilişib qalır başa düşürsünüzmü bir az sizdə belə şuur altında da qalıbdır bir şey oldumu neqativ o neqativi biraz çətin buraxırsınız. Keçmişdə olan karmikiski və qədər həmin o burdakı o ümidləm əlaqəlidir. O qalıb biraz sizdə, amma belə sizə daha çox mən görürəm ki, xoşbəxt olmalısınız, xoşbəxt ailə olmalılıdı. Keçmişdəki siz daha çox yaxşılıqlar elə, elədiyinizə görə sizin e, xoşbəxt olmalı ailə həyatınız. Bir çoxunuzun, bir çoxunuzda keçmişdən indikiyə də. Bax siz əsasən ailə xoşluğu. Siz, siz ailəniz olsun, xoşbəxtlik olsun ailədə. Bir çoxunuzda da olmalıdır. Bax belə dostlar. E, reinkarnasiyanın əlaqəli belə bir birinci variantı açım elədim. İndi bilmirəm bəyəndiniz yox. Yenə də belə mövzularda istəsəniz açarıq, suallar verin əsas. İndi ikinci varianta keçirəm dostlar. Bilmirəm 10 dəqiqə olub orada yatacaq mı yoxmu? Kim idiz? Burada da çox böyük ehtimal ki, iş adamı olmuşusuz. Qadın da ola bilərdiniz, kişi də ola bilərdiniz. Yenə də qadın da artıq qadın çıxdı burada. İş adamı olmuşusuz. Kişi kim, qadındolsa kişi kimi, qadın, qadın olmuşusuz. Ancaq maddiyat və iş maraqlandırıb sizi. Çox səviyyəli insan olmuşusuz burdakı bu ikincini tutanlarda. İş həyatınız. Siz çox böyük ehtimal ki, bax burada da nələr isə öyrənmək. Baxın, fikir verincə uyğun kartlar düşün. Nələr isə öyrənmək, aydınlaşdırmaq, bəzi sirləri açmaq, bəzi sekretləri bilməkdir. Necə deyirlər? Məsələn, bu nədir, o nədir, alim ola bilərdiniz, alimlikdə məşğul olmuş ola bilərdiniz. 100%, 100%. Həyat tərzin çox səviyyəli həyat tərzin olur, çünki burada imperatoriyə çat çıxdınız, çox böyük insanlardan biri olmuşusunuz siz də 100%, yenə dəmi qazın olmuşusunuz. Yəqin ki, bacarlığınız kalisofartmayla hər şey siz bəlkə də nəsə ijad eləmişsiniz keçmişə atınız da. Həqiqət deyirəm nəsə ijad eləmiş insanlardan, alimlərdən biri olmuşsunuz. 100%. Səhviniz, səhviniz ailə həyatına fikir verməməsiniz. Ailə həyatı olub arxa planda, ailə həyatında bərbad olub vəziyyət dostlar. Sonra səhabınız səhabınızdakı insanların narahat olan insanlar ola bilsin, qorxan insanlar ola bilsin, kömək eləmişsiniz. Kimsənə, kimsənə rahatçılığını, kimsə bir birinə rahatçılığına, qorxusuna gələn insana yardım edəmsiz, kömək eləmirsiniz. İndiki halda tərziniz pis. Burada daha çox ola bilərsiniz, sizi biraz ə, keçmiş həyatınızdan qalan karmalar var. Daha çox sizə biraz ə, inan yarımçıq sizi yolda qoyan adamlara rastlaşa bilərsiniz, biraz xəyanətlərə rastlaşa bilərsiniz. Biraz ə, yəni bax belə gözəl görünür, aldanır insan görürsək, bilbağlısı insan deyil. Daha çox Don juanlara rast gələ bilərsiniz və yaxud da istifadə edən bir insanlara rast gələ bilərsiniz. Kiçik həyatda qalan karmikisidir bu. E, Yaxşını ola bilər, yaxşı da ki, burada nəticə olaraq nə özünüz imperator olacaqsınız, güclü insan, hər şeyə əl çatan insan, nə də ki, həyatınızda belə bir insan elədiyiniz yaxşılıqların əvəsində olacaq, həmişə sizə dəstək eləyəcək dostlar bax belə. Prosta uzun qorxuram yetməz, ona görə bilmədim indi. Videolara düşəcək yox. Bu qədər dostlar, izlədiyinizə görə sağ olun, fikirlərinizi bildirərsiz. Sağ olun.